Dövlət Turizm Agentliyinin və Şaxdağ Turizm Mərkəzinin birgə təşkilatçılığı ilə ölkədə yay mövsümünün açılışı ilə əlaqədar kütləvi informasiya vasitələrinin nümayəndələri üçün Şaxdağa media tur təşkil edilib. Media turun məqsədi Azərbaycanda yay turizmi inkişafı və təbliği istiqamətində dövlət tərəfindən atılan addımlar, turizm destinasiyaları və məhsullar, həmçinin turistlərə göstərilən xidmətlər və əyləncələr haqqında İctimaiyyəti bilgiləndirmək, eyni zamanda Şaxdağ Turizm Mərkəzində aparılan yenidən qurma və infrastruktur işləri, ziyarətçilərə təqdim olunan yeni xidmətlər, mərkəzin hədəfləri və gələcək planları ilə tanış etməkdir. Tədbir zamanı ölkənin, eləcə də Şaxdağ Turizm Mərkəzinin yay mövsümünə hazırlığı, bu istiqamətdə görülən işlər, həmçinin turistlərə təşkil olunan mövcud və yeni turizm məhsulları haqqında təqdimat nümayiş olunub. Ənənəvi olaraq 15 iyun tarixində Şaxdağ Turizm Mərkəzi öz qapılarını yay mövsümündə gələn qonaqlar üçün açıq elan edir. 3 otel bugündən etibarən mərkəzin ərazisində tam fəaliyyətdədir. 33 növ əyləncə növü artıq müştərilər üçün açılıb və 4 əyləncə növü üzərində hal-hazırda tikinti quraşdırma işləri aparılır. Bildirmək istəyərdim ki, bunlardan ən maraqlısı olan Azərbaycanda ən uzun zipline xəttidir ki, 1250 metr təşkil edəcək. Mediatur çərçivəsində kütləvi informasiya vasitələri nümayəndələri turizm mərkəzində qonaqlara təklif olunan turizm xidmətlərindən, atraksionlardan və müxtəlif yay əyləncələrindən istifadə ediblər. Qeyd edək ki, 2024-cü ilin yanvar ayından iyun ayının 15-nə dək olan müddət ərzində Şaxdağ Turizm Mərkəzinin tabeliyində fəaliyyət göstərən otellərdə qonaq olan şəxslərin sayı 48372 nəfər, kompleksə səfər edənlərin sayı isə 134 min nəfərə yaxın təşkil edib. Vilayət Əkbər Elçin, Şuşalı, Qafqaz TV üçün.